Sən dostlar, bu gün dərsində Diz Invasion oyunu oynayacağıq. Davay, startı bura başlayaq. Oyunumuza başlayırıq dostlar. Dostlar, oyunumuzdan əvvəl bizdən məlumatlandıram. Video xoşunuza gəldiysə like etməyi, xoşunuza gəlmədiysə dislike etməyi. Yəni, əgər bu videolardan xəbərdar olmağınız üçün abunə ola bilərsiniz. Bu oyunu yükləyəbilərsiniz. Çox sabırlı oyundu. İndi dostlar, oyunumuzu qazandıq və keçirik ikinci rama və birinci ramıqdı. Başlayaq. Tapancamızı yerləyək və keçək oyuna. Və startı vururuq, oyunumuza başlayıq. İndi tırılırıq. Oyunumuza başlayırıq. Dostlar, əgər hansı oyunu seçmək, yəni hansı oyunu bizə seçdirmək istəyirsinizsə, seçilmədən şərhlərə yaza bilərsiniz. Yəni siz dediyiniz oyunu, mən şərhlərdə yazılan kimi oyunu sizə, yəni YouTube-u paylaş edəm. İndi oyunumuza başlayalım. Dostlar, oyunumuzu da qazandıq. İndi bu günlük bizdən bu qədər. Sağ olun, salamat qalın.